Bugün IDEX 2021 sergisinin artık 3. günüdür ve Abu Dhabi şehrinde təqribən 900'den artık şirket öz hərbi təmayılı məhsullarını təqdim edir. Bir qayda olarak bu şirketlerin məhsullarına baxanda başa düşmək olur ki, burada daha çox yüksək texnologiyalara üstünlük verilir və bu səbəbdən əsasən də Ərəb ölkələri potensial alıcı olaraq öz müəyyən istiqamətlərdə olan tələbatlarını ödəmək niyyətlərini nəzərə almaq lazımdır ki, məhz Ərəb ölkələrinin özlərinin də bu sərgidə hərbi istiqamətində məhsullarını görmək mümkündür. Düzdür, belə təəssürat yana bilərdi ki, Ərəb ölkələri daha çox digər ölkələrin silah və texnikasını almaq istəyirlər, amma yox. Sərgini gəzəndə görmək oldu ki, dünyanın bir çox aparıcı silah şirkətləri ilə bahəm eyni zamanda artıq kiçik ölkələr də öz məhsullarını bu sərgidə satışa çıxardılar. Ərəb ölkələrinin, Ərəb dilli ölkələrin alışverişinə nəzər salanda artıq 1,5 milyard dollar civarında müqavilələrin imzaladığının barəsində məlumat əldə etmişik və bu əsasən yüksək texnologiyalar, dron, zirehli texnikaya aiddir. Ümumiyyətlə sərgiyə baxanda başa düşmək olar ki, yüngül atıcı silahlara elə də böyük tələbat yoxdur. Daha çox elektronika, müdafiə sistemləri, dronlar və döyüşü apararkən ümumi döyüş sahəsində nəzarət etmək üçün lazım olan radio rabitə, radio elektron sistemlərinə üstünlük verilir. Məhz bu səbəbdən Azərbaycanın da stendinə baxanda bura nəzər salan qonaqlar bir qayda olaraq bizim dronlarımızla maraqlanırlar. Eləcə də bizim stenddə bir sıra Azərbaycanın özün istehsal elədiyi elektron sistemlərlə də bağlı suallar onları daha çox maraqlandırır. Və stenddə bizim Qarabağ müharibəsində çıxmış silahlarımıza baxanda onların nə dərəcədə effektiv olub-olmaması ilə də maraqlanırlar və təbii ki, onlara bu barədə məlumatlar verilir. Bu üç gün ərzində dəfələrlə müxtəlif ölkələrin nümayəndələri bizi ilə danışıqlar aparıb, ilkin razılaşmalar əldə olunub. Müdafiə Sənayesi Nazirimiz Mədəd Quliyev də bir sıra ölkələrin rəsmi nümayəndələri ilə görüşüb, onlarla bağlı mümkün gələcəkdə təbii ki, anlaşmalarla əlaqədar olaraq danışıqlar aparılıb və istisna etmək olmaz ki, Azərbaycan artıq bəlkə də bu ildə özünün istehsal elədiyi silah sistemləri ilə bağlı satış arealını daha da böyüdə bilsin. Bu bizim üçün sərfəli bir addımdır. Digər tərəfdən Azərbaycan digər ölkələrin də silah sistemlərini nəzər salır. Hər halda nəzər almaq lazımdır ki, biz artıq müharibədən çıxmışıq və öz hərbi arsenalımızı da artırmaq niyyətindəyik. Elə ona görə də məhz sərginin bugünkü günündə də yenə də Azərbaycan nümayəndə heyətinin daha bir neçə ölkə ilə ilkin əlaqələr yaratması istisna edilmir.